Mənim ünvanlanan sual budur. Adəm peyğəmbər deyil, nə idi? Nə bilim mən nə idi? Nə qədər önəmlidir nə idi? Ona oxşur ki, Nuhun gəmisi məndən soruşurdu ki, neçə metrədir? Bilmirəm, valla mənə maraqlı deyil Həzrəti Nuhun özünə də qurban, onun gəmisinə də. Mən nə işimə qalıb onun gəmisinin nə boydaydı? Mənə gəlib suallar verdi, demişəm sizə keçmişdə. Həzrəti İbrahim deyir, o qoçu kəsdi deyir əmə. Kimlərə verdi onu qurbanı? O mənə... Dedim, valla siyahını mən tutmamışam. Mən nə bilim Həzrəti İbrahim, nə fərq var kimlərə verdi? Cəmaatın ağlına suallar gəlir. Cəmaat deyəndə bir qisim adamın. Mən incimirəm, mən narahat olmuram. Amma mən deyirəm, Adəmin uşaqları necə artdı? Əşim, mənim nəyimə lazımdır? Artdı da bir tər artdı. İndi hər dərdimiz həll olub, görə Adəmin uşaqları necə artdı? İndi təzədən özüm sual saldım, necə cəmatınız? Sonra gəlcək, doğrudan necə artdı? Sonra doğrudan necə artdı amma?